Dünyanın bütün mərkəzlərindən bunu etiraf edirlər. Biz bunun üçün uzun, çox şaxəli bir siyasət apardıq və dövlət başçımız bu uğura imza attı. Bundan sonrası da çox vacibdir. Bəli, bundan sonrası da ona görə vacibdir ki, bizim istədiyimiz istiqamətdə getməlidir proseslər və Azərbaycanın bütün ərazilərində Azərbaycan bayrağı dalğalanmalıdır. Elə ona görə də məhz bugün Bakının Romana qəsəbəsində şəhid yaxınlarıyla, qazilərlə görüşdə dövlət başçısı o məqama növbəti dəfə toxundu. Əgər Ermənistanda kimlərsə ordunu yenidən bərpa edib fərqli iddialara düşmək xülyasına qapılırlarsa, dəmir yumruğumuz yerindədir və biz bu dəmir yumruğu lazım olan yerlərə endirəcəyik. Bu zaman isə, bax, belə bir sual ortaya çıxır. Üçüncü Qarabağ müharibəsi mümkündürmü? Bəli, bu proseslər fonunda dövlət başçımızın yumruğu, dəmir yumruğu xatırlatması cəmiyyətimizdə də belə bir sualı labüt edir. Yəni, perspektiv varmı? O baxımdan perspektiv varmı? Gələcək nə vəd edir? Bu məsələyə toxunmuşuq. Materialımızı izləyin. Böyük qələbədən sonra yenidən 3-cü Qarabağ savaşının başlaması ilə bağlı bir sıra fikirlər var. Bu da hər iki ölkədə cəmiyyəti narahat edən məqamdır. Ermənistanın 44 günlük böyük məğlubiyyətini və son 30 il ərzində topladığı hərbi gücün darmadağın edilməsini nəzərə alsaq, təbii ki, bu Ermənistanı daha çox narahat etməlidir. Çünki 44 günlük müharibədən sonra ordusunun şəxsi heyətinin yarıdan çoxunu itki, ölü, yaralı və fərari olaraq itirən erməni ordusu silahlı texnikasında böyük bir hissəsini, məsələn, zirehli texnikasının demək olar ki, əksəriyyətini bu müharibədə itirib. Ədalət Verdiyev deyir ki, belə bir zəif ordu ilə Ermənistan tərəfinin yenidən populist fikirlər səsləndirməsi mövcud hakimiyyətin dəyişdirilməsi istiqamətində müxalifət tərəfindən atılan addımdır. Müntəzəm ordunun iştirakı ilə olmasa da kiçik qruplaşmaların, o cümlədən Ermənistanın siyasi hakimiyyətinə tabi olmayan bəzi qüvvələrin belə deyək, terror faktları, terror əməliyyatları törədəcəyi heç bir zaman istisna olunmayıb. Siyasi şərhçi İlyas Hüseynov isə deyir ki, bundan sonra Azərbaycan və Ermənistan arasında geniş miqyaslı bir müharibənin olması real deyil. Əgər hər hansı münaqişə baş verərsə, yəni 3-cü Qarabağ müharibəsi mahiyyət etibarı ilə antiterror əməliyyatı ola bilər. Bu müharibə və yaxud antiterror əməliyyatı geniş xarakter daşımayacaq və köklü surətdə birinci, eləcə də ikinci Qarabağ müharibəsindən fərqlənəcək. Mahiyyət etibarilə antiterror əməliyyatın həyata keçirilməsi ilə bağlı olan qərar bölgədə yaraqlıların, eləcə də terrorçu dəstələrin zərərsizləşdirilməsi ilə yekunlaşacaq. Bəli, 44 günlük müharibə bu bəyanatların reallığa uyğun olmadığının göstəricisidir. Bu müharibə zamanı bütün dünya Ermənistan ordusunun gerçək potensialına və onların döyüş meydanını necə tərk etdiyinə şahid oldu. Rahim Əkrəmoğlu, Space Xəbər. Bəli, görünən odur ki, yəni 3-cü Qarabağ müharibəsini aparmaq üçün Ermənistanın heç bir potensialı yoxdur. Yəni, daxili o ümumi cəmiyyət olaraq buna meyil var. Nə də ki, bunun üçün hərbi imkanlar var, nə də ki, o siyasi iradə. Revanşistlər müəyyən məsələləri qabardırlar. Orada ki, yəni tutaq ki, onlara belə bir sual vermək lazımdır. Hakimiyyətə gəlsəniz, nəyi, necə dəyişəcəksiniz? Burada təbii ki, prosesə Rusiyanı cəlb etmək, Rusiyanı fərqli şəkildə bu prosesdə mövqe tutmağa vadar etmək iddiaları var. Amma o da ki, istənilən istiqamətdə Azərbaycan tərəfindən neytrallaşdırılır. Bugünkü görüşdə, bu Romana qəsəbəsindəki görüşdə dövlət başçısı bir məqamada toxundu. Yəni, savaş dönəmində bizi müəyyən nöqtədən sonra Ermənistan sərhədlərini keçərək əks hücuma vadar etmək istəyirdilər. Təxribatlar var idi və biz ölçdük, biçdik, düzgün qərarlar verdik və bu təxribatlar alınmadı. Onların o arzuları, xülyaları alınmadı. Bunu biz də çox gözə bilirik. Dinc insanların yaşadığı ərazilərə məhz ona görə o İskəndərlər və digər uzaq mənzilli raketlər atılırdı və nəticə bugünkü kimidir. Əgər hansısa formada indiki tarazlıq pozdularsa, Azərbaycan hər an məsələni nəzarətə götürmək, fərqli situasiyada fərqli şəkildə nəzarətə götürmək iqtidarındadır.